Salam əziz və hörmətli izləyicilərim. Bu gün mən tortu hazırlayıram. Sizlərlə it formasında tortun bəzənməsini bölüşmək istəyirəm. Mən ad günü üçün hazırlayıram, yəni uşaq ad günü üçün. İstifadə etdiyim əsas tortun qorucuları ballı tortun qorucudur. Təxminən 4 saata yaxındır kremləmişəm. İslaqda qalsın ki, yəni yaxşı kəsilsin, krem yumşaltsın. Mən artıq bir kənarını kəsdim. Kəsdiyim hissəni digər kənara yerləşdirirəm və digər kənarını da həmin ölçü ilə, həmin qayda ilə kəsirəm. Bunu ona görə edirəm ki, eyni alınsın. Yəni kənarlarının forması, ölçüsü eyni alınsın. Bax, bu qayda ilə kəsirik digər kənarını. Kənarından çıxan hissələrini bizə sonunda lazım olacaq, istifadə edəcəyik. Ona görə də kənarından çıxardığımız hissələri atmırıq. Tortun kənarlarını bu hissədə kəsdikdən sonra təxminən qıraqdan baxdığımız zaman armudu istəkən formasındadır. Mən kəsilmədən öncə forması düz bucaqlı şəkilindədir, yəni uzun sox şəkildədir. İndi isə biz tortun ön hissəsini, yəni formasını, it formasının ayaq, sinə hissəsini kəsirik bu qayda ilə. Bax, bu qayda ilə kəsirik. Düzünü deyim ki, ilk dəfədir, yəni mən bu formada, bu görünüşdə tortu hazırlayacağım. Bir o qədər də özüm də, yəni bilmirəm sonu nəticə necə alınacaq. Bax, bu qayda ilə kənarından bir kəsdiyim hissəsini quyruq hissəsini elədim. Kəsirəm, bura yapışdıracağım, yəni quyruq forması verəcəm. Həmin korş, həmin ölçüdə, həmin qabda da bir korş biskvit də hazırlamışam. Tərkibinə mak əlavə etmişəm, yəni İstifadə etdiyimiz qida üçün olan xaş-xaşlardan, hansı ki, şor qoğalların üzərinə əlavə edirik, ondan qatmışam qorjun tərkibinə. Bax, bu qayda ilə kəsirik, baş forması vermək istəyirəm. Qeyd edim ki, öncədən təxminən bir gün öncə də siz kremləyib, saxlayıb, sonradan kəsib hazırlaya bilərsiniz. Mən 4 saat, 5 saata yaxın kremləmişəm. Kremdə qalıb ki, yumuşalsın, daha rahat. Yəni, ovulmasın, itkiyə girməsin, istədiyiniz formanı rahatlıqla kəsə biləş deyə kremdə saxlamışam. Bu da artıq baş hissəsini də demək olar ki, kəsdim, forma verdim. İndi isə mən yapışdırılma hissələrini göstərirəm. Bax, bu qayda ilə. Bu isə arxa ətraflarıdır, yəni yan hissələrindir. Bu hissələr bir qədər çıxıntılı, hündür olmalıdır. Sinə hissəsindən kəsdiyim yeri yenidən bir qədər kiçildib. Yenidən arxa yanlara yapışdıracağım. Qeyd edim ki, kənarına çıxan hissələr var ki, onlardan da baş forması, yəni krem verib, kremi vurub, qarışdırıb, əlimizlə baş forması verə bilərik. Mütləq deyil ki, yəni biskvitdən hazırlayaq bir qorşda. Yəni, mən xırda hissələri istifadə etmədim, lap xırda hissələri istifadə edib hazırlamaq olar. Budur, mən kənar hissələrini bir qədər kəsirəm, yəni bir qədər yumru oval formasında olsun ki, daha təbii görüksün, künclər çox iti küncləri olmasın. Bax, bu qaydalı lap az kəsirik, yumru oval forması veririk ki, daha təbii, daha gözəl görünüş olsun. Qeyd edim ki, həssiz dərəcədə böyük bir tortumuz alındı. İnanın ki, mən belə bir gözləmirdim tortun nə görünüşünü, nə böyüklüyünü. Demək olar ki, mən bu ölçüdə mənim evdə bannosum olmadığından soyuducunun şüşəsinin üzərində yerləşdirmişəm. Streçlara ilə bağlamışam və üzərindən tortun bəzənməsini işlərini edirəm. Həmin qayda ilə də
soyuducuda bir gün saxlayıram. Yəni mən bu gün axşam hazırlamışam. Səhər axşama tortu kəsəcəyik. İndi isə lap az krem çəkirəm. Mən kremi çox sevmirəm. Bax bu qayda ilə bir qədər krem çəkib quyruq hissələrini yapışdırdım və arxa yan hissələrini kremləyib yapışdırıram. Kremi çox sevənlər, yəni istədikləri qədər krem vura bilərlər. İndi isə baş hissəsini yapışdırırıq. Qeyd edim ki, başını bax bu qaydada yapışdırdıqdan sonra hansı ki sobalarda kebablar çəkdiyimiz zaman çöplər var, taxta çöplər. Onlarla da bərk etmişəm, yəni 2-3 yerdən başına həmin çöplərdən keçirmişəm ki, bədənindən yəni əsməsin, qırılmasın, daha möhkəm yapışsın. Bu üzərindən bir qədər qaralama işləri üçün krem çəkmişəm. Çox çəkmirəm kremini. Çünki üzərindən hansı ki kənardan görkən tük hissələrini edəcək, kremi çox olmasın. Mən istifadə edirəm ulduz nasatkalardan. Kremi 2 rəydə etmişəm. Açıq qırmızı, yəni rozu rəydə, bir də açıq qarısını rəydə. Yarı hissəsini mən rozlu, yarı hissəsini açıq qarısını rəngdə edəcəm. İstəyənlər yəni rənglərini özü seçə bilər. Ağ da edə bilərlər. Qırmızı da fərq etməz. İstəyidən asılıdır. Və bu qayda ilə hər yanını kremləyirik. Kiçik güllər, ulduzlar qoyuruq. Bax belə. Qeyd edim ki, o hansı ki tortların bəzənməsində ot hazırlamaq üçün, it formasında olan tortların hazırlanması üçün olur ki, başlıqlar var. Ondan da istifadə etmək olar. Onlarda daha çox kremli alınır, yəni. Kremi daha çox olur. Mənim istifadə etdiyim krem Skşonnu Malakoyla yağdır. Bir də Belkovi Zavarnol kremin ikisinin qarışığından istifadə etmişəm. İki kremin qarışığıdır. Yəni yağlı olmasın, çox yağlı olmasın deyə ikisinin qarışığından istifadə etmişəm. Bu qayda ilə hər yanını, yəni başlayırıq kremləməyə, görürsüz. Rəngi də çox gözəl alındı. Mənə elə gəlir ki, istənilən uşağın ürəyini şad edəcək bir tortdu, formadır. Mən axşam hazırlamışam. Uşaqlar yatdıqdan sonra səhər-səhər durub gördükləri zaman sanki sürpriz oldularsın. Öncədən deməmişdim ki, necə bir tort hazırlayacağam, forması necə olacaq. İndi isə bu da mən qarısını və açıq qarısını və rəngdən istifadə edirəm. İkinci yarısını hazırlamaq üçün bu qaydayla düzdür, uzun xırdaçı işdir, yəni uzun səbirli tələb olunan bir işdir. Kəsmək də, yəni bacarmaq, formanı vermək də biraz ilk dəfə hazırlamaq adam bilmir ki, necə alınacaq, birinci dəfədir. Düzünü deyim, heç mən belə bir nəticəni də gözləmirdim ki, sonunda belə bir gözəl görünüş olacaq. Bax bu qaydayla kremləyirik. İndi isə mən biskvitdən bax budur, qulaqlarını kəsmişəm, qeyd etmişdim, bax belə bir çöplərdən istifadə etmişəm. Möhkəm olması üçün qulaqlarını da həmin belə bir çöplərlə yapışdırırıq. Və yenidən kremləyirik. Baş hissəsini də. Həmin qaydayla. İndi isə biz gözlərini edirik. Gözlərini mən bunu pletka şokoladlardan kəsib gözlərini hazırlayıram. Ön ayaq hissələrini isə mən yenidən qırmızı rəngdə, roz rəngdə etdim. İndi isə burnunu kəsirik. Budur. Öncə gözlərini yapışdırırıq. Çox rahatlıqla, yəni kremin üzərindən yapışır gözlərini. Və burnunu yapışdırırıq.
sizlər özünüz baxın, qiymətini verin, necə alındığını. Bu son görünüşüdür. Hədsiz dərəcədə, yəni gözəl görünüşü, dadı, istənilən uşağın ürəyini şad edəcək bir forma. Sizlər də hazırlayın. Hazırlayanlara öncədən nuş olsun deyirəm. Videolarımı paylaşmağı, klas etməyi, kanalıma abunə olmağı unutmayın. Hazırladıqdan sonra isə mütləq rəy və fikirlərinizi mənimlə bölüşün. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərimizə qədər.